Allah'ı sevirsinizmi? Onun üçün darıxırsınızmı? Qəlbimizdən keçməli olan başqa bir hiss də var, ey qardaşlar və bacılar. Bu, Allaha olan məhəbbətdir. Biz pak və uca olan Allaha yalnız ondan qorxduğumuza, onun qüdrətinə və əzəmətinə görə ibadət etməməliyik. Xeyr, ona görə ibadət etməliyik ki, biz onu sevirik. Bəs siz Allahı sevirsinizmi? Onun üçün darıxırsınızmı? Siz dünyəvi həyata sevgi göstərmirsinizmi? Allahu Ekber. Bir dostunuza darıxanda telefonu götürüb ona zəng edirsiniz. O soruşur, niyə zəng etmirsən? Siz də deyirsiniz, sadəcə darıxdım, çoxdandır görüşməmişik. Subhanallah. İnsanlarla münasibətdə biz bu hissi daim göstəririk, sevgi hissini. Sevgi kişi ilə qadın arasında da mövcuddur, ər ilə zövcə arasında. Biz İslami mühiti nəzərdə tuturuq. Məsələn, bir kişi uzun müddət xaricdə olub və zövcəsini görməyib, telefonu götürüb ona zəng edir. Heç bir utanma və çəkinmə olmadan zövcəsinə zəng edir və onunla söhbətdən həqiqətən zövq alır. Zəngin bitməsini gözləmir. Adətən zövcələr belə ünsiyyətdən çox sevinirlər və tez-tez zəng etməyinizi istəyirlər. Biz söhbətdən zövq alırıq. Bəs niyə Allahla ünsiyyətdə bu his bizdə yoxdur? Muhammed, ona Allahın salavatı və salamı olsun, deyirdi. Bilal, azanı oxu. Biz bu dünyəvi qaçaqaşdan yorulmuşuq. Alışverişlər, satışlar, bazarlar, qadınlar, uşaqlar, ərlər, bütün bu problemlər və qayğılar. Allahın elçisi Allahla birlikdə olmaq istəyirdi. O, pak və uca olan Allah üçün darıxırdı və onu sevirdi. Səhabələr də bunu ondan öyrənirdilər. Onlar Allahın elçisinin Rəbbinə olan sevgisini öz qəlblərinə hopdururdular. Sizə Abdullah ibn Amr haqqında bir hekayə danışım. Allah ondan razı olsun. O, gənc bir oğlan idi. Burada oturan bir çox gənclər kimi, maşallah. Abdullah ibn Amr ibadət edən biri kimi böyümüşdü. Sözün ən ciddi mənasında. Hər gün oruç tutar, gecələri namazda keçirərdi. Bütün gecəni namaz qıla bilərdi. Daim Allahı zikr edər, elmləri öyrənər, İslama dəvət edərdi. İbadət olaraq ağlınıza nə gələrsə o edirdi. Allaha özünü həsr etmiş gənclərdən idi. Elə buna görə də atası onu evlənməyə məcbur etdi. Atası ona daim deyirdi, evlənmək lazımdır. O isə evlənmirdi. İşi onu yayındırdığına görə deyil, haram şeylər düşündüyünə görə də deyil. Xeyr. Sadəcə olaraq özünü tamamilə Allaha həsr etmişdi. Hətta bu barədə düşünməyə belə vaxtı yox idi. Subhanallah. Bu dövrdə artıq belə insanlara rast gəlmək çətindir. Beləliklə Abdullah ibn Amr'ı evlənməyə məcbur etdilər. Allahu Ekber. Mən istəyirəm ki, siz gənc bir oğlanın ilk nikah gecəsində onu bürüyən hissləri təsəvvür edəsiniz. Nə haqda düşünərdiniz? Bizim gənclər gülür, mən bunu görürəm. Sizin ilk nikah gecəniz nə demək istədiyimi başa düşürsünüz, elə deyilmi? O, onu ümumiyyətlə ilk dəfə görür. Bəlkə də o ümumiyyətlə Mədinədə ilk dəfə bir qız görür. Səhv başa düşməyin, onlar əsl kişilər idilər. Onların hissləri var idi, içlərində istəklər qaynayırdı. Və öz ilk ailə gecəsində Abdullah ibn Amr gənc zövcəsinə müraciət edir. Allahu Ekber. O deyir, səndən xahiş edirəm, mənə 2 rükət namaz qılmağa icazə ver. Hətta belə bir anda belə o Allahı düşünür. Əgər mənim kimi insanlar, məsələn, ilk nikah gecəsində gecə namazı qılsaydılar, həyəcanlarından yəqin ki, 4 əvəzinə 3 və ya 5 rükət qılardılar. Belə bir anda insan heç nə barədə düzgün düşünə bilmir. Abdullah ibn Amr isə bu vaxt Allahı xatırlayır. O, uca və müqəddəs Allaha tam diqqətini yönəldir. Subhanallah. Belə bir emosional anda o deyir, xahiş edirəm, mənə namaz qılmağa icazə ver. Mən Allah üçün namaz qılmadan necə gecəni keçirə bilərəm? O namaza başlayır və sanki yüksəlir. O öz bəzənmiş gəlinini unutur. O namaz qılır və qılır, ta ki sübh namazının azanı səslənənə qədər. O ilk nikah gecəsində zövcəsini unudur. Sonra isə fəcr vaxtı daxil olur. Fəcr vaxtı çatır, o isə evləndiyinə görə orucunu pozmaq fikrində deyil. Qətiyyən. O zövcəsinə deyir, bağışla, oruc tutmalıyam inşallah. Ertəsi gündə eyni şey baş verir. Xahiş edirəm, 2 rükət namaz qılım. Və o yenə unudur. 3-cü gündə yenə eyni hal təkrarlanır. Subhanallah. Atası Amr ibn As gəlib gəlinini görmək istəyir. Ondan soruşur, oğlum Abdullah necədir? O deyir, Allahu Ekber. Nə gözəl bir kişi böyütmüsünüz. Amma mən onu başa düşə bilmirəm. Siz oğlunuzu daha yaxşı tanıyırsınız. Mən isə hələ də onu tanımıram. Oğlunun boynundan tutub, Allahın elçisinin, ona Allahın salavatı və salamı olsun, yanına aparır və deyir, ey Allahın elçisi, onunla danış, artıq mən onunla bacara bilmirəm. Muhammed, ona Allahın salavatı və salamı olsun, deyir,
Gecənin bir hissəsində yat, bir hissəsində namaz qıl. Sənin zövcənin sənin üzərində haqqı var. Allahın elçisi, ona Allahın salavatı və salamı olsun. Onun həyatını tarazlığa gətirdi. Amma indi hadisəni bir kənara qoyaq. Onların necə olduqlarına baxın. Bir kişi namaza görə zövcəsini unuturdu. Siz heç namaza görə nəyisə unutmusunuzmu? Həyatınızda nəyisə namaza görə unutmusunuzmu? Namazı unutmaq, bəli, bu olub. Rükunu və ya səcdəni, bir-iki rükəti unutmaq. Amma namaza görə başqa bir şeyi unutmusunuzmu? Əgər olubsa, çox nadir hallarda. Deməli, ey qardaşlar və bacılar, bütün məsələ sevgidədir. Əgər mən Allahı sevirəmsə, namazı pak və uca olan Allaha üz tutmaq üçün gözəl bir fürsət kimi qəbul edirəm. Bunu dərk edirəm. Allahu Əkbər, Subhanallah. Bu bir hissdir. Sevgi hissi qəlbimizdən keçməlidir.